trendlər dəyərli izləyicilərimiz biz bu günləri abtrend jurnalının 2023-cü il buraxılışındakı reziçsiyalara baxacağıq. Baxın, bu suallar reziçt fəndindən buraxışda düşə biləcək sualların modelləridir, yəni model suallardırlar. 1-ci <coughs> sual belədir. Deməli, A düz xətti Y düz xəttinə paraleldir. Görürsünüz, C düz xətti və düz xəttinə və düz xəttinə paraleldirlər. Bunlar deməli deyir ki, alfanı tapın. Burdan biz uyğun tərəfləri paralel olan bucaqlardan yaza bilərik ki, baxın, bu bucaqla bu bucaq uyğun tərəfləri paralel olan bucaqlardır və eyn adlı bucaqlardır. Yəni ki, eşitidirlər, deməli bir-birinə nədirlər? Bərabərlər. Yəni burdan 5x üzərinə gəlsin 2y bərabərdir 3x üzərinə gəlsin 4y-a. Burdan 2x = 2y-ə, x = y-ə. X-in y-ə bərabər olduğunu tapdıq. Və həmçinin mən burda yaza bilərəm ki, bu 5x + 6y üzərinə gəlsin. 3x + gəl, 4y də = 180 dərəcə. Yəni burdan olacaq 8x üzərinə gəlsin, 10y = 180 dərəcə. Deməli, çonu yazmalı yazaq. Deməli, 18 buradan x-i 180 isə x-i bərabər tapırıq nəyə? ə ona. Deməli x-in 10 olduğunu tapdıq. X də 10-dur, y də 10-dur. Onda biz alfa bərabərdir 5x + 6y-ə, yəni bu olacaq 110 dərəcə. Deməli cavabımız oldu B variantı. 2-ci <coughs> suala baxaq. Z = 6i və z = -2 kompleks ədədlərin arqumentləri cəmi bu ədədlərin hasilin arqumentindən neçə dərəcə böyükdür? Gəlin baxaq. Deməli ə z = 6 ədədində baxın biz deyirik ki istənilən kompleks ədədi z = x + yi şəklində biz təsəvvür edə bilərik. Burada x x oxunu, y y oxundakı, yəni koordinatı göstərir. Baxın bunun x-i 0, y-i 6-dır. y-i 6-dır. Deməli bunun arqumenti necədir? 90 dərəcədir. Baxın bunun arqumenti pi bölüküdür z1-in. Z2-nin arqumentinə baxaq. x-i 0, y-i -2, bu isə düşür 270 dərəcəyə. İndi hasillərin olacaq. <coughs> hasillərin -12-dir, hasillərin də arqumentləri 270-dir. Deməli, arqumentlərinin cəmi deməli 360-dır. Hasillərin arqumenti, deməli, hasillərin -12 elədiyinə görə, elə -2 ilə -12-nin arqumentləri indi 270-dir. 360-dan 270 360 çıxanda, yəni 90 dərəcə fərqləri olacaq. <coughs> Gəldik üçüncü suala. Üçüncü sual maraqlı sualdır. Üçüncü sualda deyir ki, Bu ifadə deməli sökhadlinin vuruqlarından biri px-dir. Gəlin onu bu ifadəni vuruqlar ayıraraq. Mən burada baxıram ki, x2 - 7x ə, yəni burada bir t-nə vizitma apara bilərəm. Baxın, yazıram t kvadratı + 22t + 120. Bunda ə, deməli baxsam ki, necə vuruqlar apara bilərəm? Cəmi -22, hasili 120. Bu mənfi olan mənfi on ikidir. Yəni mən bunu yaza bilərəm t Ə, +10 vurulsun +12. İndi mən ifadəmi gətirib yerinə qoysam, yəni yazsam ki x kvadratı - 7x + 10 vurulsun x kvadratı - 7x + 12. Və bunu da vuruqları ayırış necə olacaq? Olacaq ə, birinci x2 - 7x + 10 vurquları arıbsam, buna kvadrat tənlik kimi baxsam kökləri 3-dən 4-dür yaza bilərəm x - 3 vurulsun. Baş 2 ilə 5-dir, 3-dən 4 obisidir, 2 ilə 5-dir. Deməli x - 2 vurulsun x - 5. Digərində isə x - 3 vurulsun x - 4. -dür. Baxın, deyir Px bu vurqlardan biridir. Yəni bu ya x - 2-dir, Px ya x - 5-dir, ya x - 3 ya da x - 4-dür. Deyir ki, Px 8-ə bərabər ə, olarsa ən böyük ə x-in qiymətini tapın. Ən böyüklərini tapın. Deməli mən yaza bilərəm ki, x - 5 = 8, x də bərabərdir 13. Ən böyük qiymətdən soruşuna görə x - 5 = 8 yazdım. Yəni x - 2 = 8 onda 10, x 10-a bərabər olur, x - 3 = 8 onda x 11-ə bərabər olur, x - 4 8 onda x 12-ə bərabər olur. 4-cü suala baxaq. Düzgün dördbucaqlı piramidan atılışansa sən onun yan səthinin sahəsini tapın. <coughs> Baxın, bu kvadrat piramidan olacağıdır. Üçbucaqlər isə piramidanın yan səthini əmələ gətirir. Baxın, bu kvadratın diaqonalı 6 köşkdirsə, deməli tərəfi nədir? 6-dır. Onda bu üçbucağın birinin sahəsi 6 * 5/2, yəni 15-dir. Bu üçbucağın birinin sahəsi 15-dirsə, yan səthinin sahəsi 4 * 5 60 olacaq. Deməli piramidanın yan səthinin sahəsi 60 oldu. 5-ci suala baxaq. 5-ci sualda ayan artan ədədi silsilədim. Zə də belə bir bərabərlik verir. Bir silsilə fərqini tapın. Biz a-nın yerinə an bərabərdir a1 üstdəcən n-1 vur d düsturuna əsasən. A-nın açılışını yaza bilərəm ki, a1 üstdə 9d çıxılsın. A4-də yerinə yazaram ki, a1 üstdəcən 3d. Bərabərdir d kvadratı - 16-ya. <coughs> Burdan a-lər getdi, qaldı d kvadratı - 6d - 16 = 0. <coughs> Baxın, burdan d1 bərabər demək köklərin cəmi 6, hasili -16. Yəni 8-nə -2 olduğunu tapıram. Bizə də artan ədədi sistemlə dediyinə görə d-ni mənfi götürə bilmərəm, müsbət götürməliyəm. Deməli, sistemlə fərqi 8 olduğunu tapmış oldum. 6-cı suala baxaq. 6-cı sualda deyir ki, deməli bu ifadə verilib A ifadəsidir və B ifadəsi verilib, bunların hasilini tapın deyir. Gən A-nı sadələşdirək. A-nı sadələşdirmək üçün mən nə edirəm? Surətdə kök 35 dəyil kök 21 dəyil kök 14-dən kök 7-ni çıxarıram, ötxə xaricinə gəlir. Kök 5 üzərinə gəlsin, kök 3 dənə gəlsin, kök 2. Bölünsün kök 5 üzərinə gəlsin, kök 3 dənə gəlsin, kök 2. Bunlar ixtisar getdilər çıx kök2. Deməli kök7 - kök2 qaldı ay, ifadəmiz. Bimizdə kök7 üstə görə kök2dir. A-nı B-yə vuran da olacaq. A vur B bərabərdir kök7 üstə görə kök2 vurulsun kök7 - kök2. Yəni 7 - 2 5. Deməli AB hasilinin qiyməti 5-ə bərabərdir. <laughs> Gəlin 7-ci suala baxaq. 7-ci sual da deyir ki, iki eyni güclü bizə nə verilib? tənliklər sistemi verilib. Ə, baxın, ağa bir parametrlə nə ola biləcəyi qiymətlərinin cəmini tapın deyir. İlk öncə gəlin bu birinci sistem tənliyini həll eləyək, x, y tapaq. Baxalım. Deməli burdan mən ikinci tənliyi, ikinci tənliyi baxın. İkinci tənliyi -2-yə vursam olacaq, deməli birinci tənlik olduğu kimi yazıram. 3x + 2y = 13. Aşağıda isə yazıram ki, -4x - 2y = -16. Burdan -x = -3-ə, x = 3-ə. Deməli x-in 3 olduğunu tapmış oldum. Yaxşı, x-imiz 3-dür, y-imiz nədir? y-imiz də 2-dir. Niyə 2-dir? Çünki 2 3 gəlsə, * 3 = 6, y 8-dir. y-imiz bərabərdir 2-yə. İndi gətirib bu ikinci tənliksəminə mən bunu yerinə qoysam, x-ə yenə -yəni 3 qoysam 3a üzərinə gəlinsin 6 = 18 a = 4. Hamızın 4 olduğunu tapdım. İndi b-ni tapmaq istəyirəm. 3b - 2 = 22 b də bərabərdir 8. Deməli a-mız 4, b-miz 8. Cəmi olacaq 12, e variantı. 8-ci suala baxaq. A və B çoxluqlarının kəsişməsində olan elementlərin sayı. Baxın, burada Venn diaqramı çəkmək öncə. Deməli, A çoxluğu və B çoxluğu verilmişdir. Kəsişməsinə sində olan elementlərin sayı A çoxluğunun elementləri sayıdan 4 vahid azdır. Deməli, kəsişməyə mən X desəm, X desəm. Yəni A çoxluğunda elementlərin sayı deməli bundan 4 vahid çoxsa, deməli bu yalnız A-ya aid olan hissə 4 yazmalıyam. Deyir ki, B dolum mm elementləri sayına 8 vahid azdır. Onda yalnız bəyə aid olan hissədə 8 yazmalıyam. Bizə deyir ki, NA çıxdı. NA çıx - B deməli bizdə bu hissədir. NB çıxdı bu hissədir. Yəni 8-i 4-ü nə ilə əməliyyat edəm? Cəmləməliyəm. Onları da cəm eləyəcək 12. Düzgün cavab A variantı. 9-a baxırıq. 9-cu -um sualda deyir ki, sinüs alfa bərabərdir m, cosinus alfa nə olarsa, cosinus 2 alfa üzərinə gəlinsin, sinüs 2 alfa üzərinə gəlinsin 2 sinüs kvadrat alfa ifadəsini m en və n ilə işarə ed e, ifadə edin. <coughs> Baxın. Cosinus 2 alfa-nı mən yaza bilərəm ki, cosinus kvadratı alfa - sinus kvadratı alfa. Düzenə gəlinsin. Sinus 2 alfa-nı yazıram ki, 2 sinus alfa cosinus alfa. Düzenə gəlinsin 2 sinus kvadratı alfa. Baxın. - sinus, sinus kvadratı alfa üzərinə 2 sinus kvadratı alfa gələndə bu sinus kvadratı alfa eləyəcək. Olacaq cosinus kvadratı alfa üzerinə gəlinsin. 2 sinus alfa cosinus alfa üzərinə gəlinsin sinus kvadratı alfa. Biz də verilib ki, sinus alfa m-dir, cosinus alfa n-dir. Onda məhz alınır ki, n kvadratı üzərinə gəlinsin 2 m n üzərinə gəlinsin m kvadratı. Yəni bu deyir m üslə n-in kvadratı. Yəni düzgün cavab olacaq b variantı. Gəl <coughs> onun suala baxaq. Onun sualı loqarifm adlı sualdır. Yazılıb ki, loqarifm 3 əsasdan vurulsun loqarifm b əsasdan 3 bərabərdir 1-ə. Yaxşı, iki ədədin hasili 1-ə bərabərdirsə, deməli bunlar bir-birilərinin tərsləridir. Yəni tərslərlərdir. Deməli onu mən loqarifm 3 əsasdan a bərabərdir 1 bölünsün loqarifm b əsasdan 3 yaza bilərəm. Burdan da çıxır ki, loqarifm 3 əsasdan a bərabərdir loqarifm 3 əsasdan b bilir ki loqarifma a əsasdan b bərabərdir 1 bölünsün loqarifma b əsasdan a-ya yəni bunu tərsinə çevirəndə 3-nə b yerlərini dəyişdir. Burdan deyə bilərik ki a b-yə bərabərdir çünki əsaslar bərabərdir. Deməli a da b-yə bərabər olacaq. a b-yə bərabərdirsə artıqla bu ifadənin qiymətini rahatlıqla tapa bilərəm. Baxın burdan deməli birinci yazıram ki 2 loqarifma a əsasdan b üzərinə gəlensin 1/2 loqarifma a əsasdan b a b-yə bərabər olduğundan loqaritma stan b 1-dir. Burada da loqaritma stan b 1-dir. 2-nin dəstə 1/2 gələndə 2.5. Deməli cavabımız oldu D variantı 2.5. <coughs> Yaxşı, 11-ə baxırıq. 11-də deyir ki, A, O, B və C nöqtələri bir düz xətt üzərindədir. OA və OA və OB vektorları arasında qalan bucaq. OA ilə OB əks istiqamətli vektorlar olduğundan onlar arasında qalan bucaq 180 dərəcə olacaq. Deməli 180 dərəcə bunlar arasındadır. Demə bu alfa da deməli alfa 180 dərəcədir. Deyir ki, OB və OC OB və OC isə hər ikisi eyni istiqamətdə getdiyinə və üst üst-ə düşüyünə görə bunlar arasında qalan bucaq 0 olacaq. Beta da onda bərabərdir 0 dərəcəyə. Alfa + beta cəmini soruşur. Alfa + beta cəmi oldu 180 dərəcə. 12-yə baxırıq gənclər. 12-də deməli x vur 2 üstü x - 2 vur 2 üstü x - 8x/16 = 0 yazıram bu tənliyi. Görəndiniz bu tənlikdə, deməli 2 * 2^x-nə 8x-i keçirdim sola. Baxın, bu ikisini bir qruplaşdırsaq, 2^x-i çıxartsak nə qalacaq? x-2. Çıx çıxılsın. Burdan da 8-i çıxartsak yenə x-2 çıx = 0. Nə bunların hər ikisindən x-2-ni çıx çıxartsak nə baş verəcək? Hər ikisindən x-2-ni çıx çıxartsaq, deməli olacaq x-2 * 2x - 8 = 0 və buradan x1 = 2, x2 də 3-dür. Niyə? Çünki görürsüz də x - 2 = 0 olanda x 2-yə bərabər olur. 2x = 8-ə buradan x = 3-ə. Kökləri hasilini deyir, tap. 1 * 2 * 1 * 3-dür. Hasil olacaq 6. Düzgün cavab E variantı. 13-cü suala baxırıq. İti bucaqları 1:2 nisbətində olan düzbucaqlı üçbucaq. İki bucaqlar 1:2 nisbətindədirsə, deməli bu 30 60 90 üçbucağıdır. Baxın. İndi bizə deyir ki, düzbucaqlı təpəsindən hipotenusa parallel bir düz xətt keçirilmişdir. Baxın, bu 30 dərəcədirsə kiçik bucaq. Bizə deyir ki, bu düz xəttlə böyük katet arasından. Böyük katetimiz buradır. 60 dərəcəli bucağın qarşısında duran katet böyük katettir. Yəni bu düz xəttlə böyük katet arasına qalan bucaq. Burada zigzaga baxın. Zigzaga əsasən buranda 30 dərəcə olduğunu deyə bilərik. Deməli, 30 dərəcə. B variantı düzgün cavab. 14-cü suala baxın. Hə, 14-cü sualda deyir ki, 4-ə bölünən iki ardıcıl natural ədədin əkobu ilə əbobunun cəmi 228 olarsa, baxaq bu suala deməli 2 ardıcıl və 4-ə bölünən ədəd deyirsə 1-nə 4k deyirəm. O biz nə isə 4k + 4 deyirəm. Yəni bu 2 ədəddir. Bunların əkbü nəyə bərabərdir? Birincə əkbünü tapaq. Onların əkbünə tapmaq üçün mən yaza bilərəm ki, biri 4k-dır, biri də 4 * k + 1-dir. Düzdür? Bunların əkbünə tapmaq üçün deməli ortaq vuruqları 4-dür, ortaq olmayanlarda k ilə k + 1-dir. Deməli bunların əkbüları nəyə bərabər olacaq? Əkbüları bərabər olacaq. 4k vurulsun k + 1-ə. Ha bu bunları isə, yəni ən böyük ortaq vuruqları deyə bilərik. Ən böyük ortaq vuruqlar da nədir? 4. Deməli, əb-buları 4-ə bərabərdir. İndi bunların cəmi, bunların cəmi. Yəni 4k vur k + 1 üzərinə gələnsin 4 = 220. 8-ə. Burdan yaza bilərəm ki, 4k vurulsun k+1 bərabərdir 224-ə. Burdan da alınır ki, k vurulsun k+1 bərabərdir 56-ya. Deməli burdan yaza bilərəm ki, k bərabərdir 7-yə. K-miz 7-dirsə, indi biz birnin ədədinin 4k demişdik, birnin 4k+1 demişdik. Deməli Bir olacaq 28, 447 28, digər olacaq 32. Deməli, bir bədədlərin cəmini tapın. 28-i 32-ni cəmləyəcək 60. 15-inə sola baxaq. 15-in sualda cədvələ əsasən MN hasilini tapın deyir. Deməli, qiymətli hissə 6-dır, tərtib 7-dir. Yəni A dədi bərabərdir. A dədi bərabər nəyə? 6 vurulsun 10 üssü 7-yə. -də də bərabərdir. Qiymətli hissə 8-dir. 8 vurulsun 10 üsdə 12-yə. AB hasilinə baxaq. A vur B hasili bərabərdir 48 vurulsun 10 üsdə 19. Onu da bərabər yazıram 4.8 vur 10 üsdə 20. Deməli bizim qiymətli hissəmiz A vur B hasilində oldu 4.8. Dərtimiz oldu 20. Bunların hasildə 4.8 vur 20 eləyəcək 96. 16-cı suala baxaq. 16-cı sualda deməli bu şəkildədir. (x-3)² / (x-3) * (x-8) < 0-dan. Yaxşı. <laughs> deməli biz buradan nəniyərik? İntervallar metodundan istifadə eləyərik. İntervallar metodundan istifadə eləsək, yaza bilərik ki, onun 0-la çevirən qiymətləri nədir? 3-dür. Deməli 3 daxil deyil. Və 8-dir. 8, 8 daxil. 3-nə daxil deyil, çünki məxrəcə 3 qoyanda siz məxrəc 0 olur. Bə ifadənin mənası olmaz. Baxın. Ə, deməli biz məsələn 8-dən böyük qiymət verəndə, 9, 10 verəndə ifadəmiz ə, müsbət qiymət alır. Deməli barlıq müsbətdir. 3-8 aralığına qiymət verəndə mənfi olacaq. Yenə bu hissə 3-dən kiçik qiymət verəndə müsbət olacaq. Baxın, deməli bizim bərabərsliyimizin həlli 3 daxil deyil, 8 daxildir, aralıq oldu pomadillərin cəmini tapın deyir. 4-dür, 5-dir, 6-dır, 7-dir, 8-dir. Deməli 15, 20, 30. Deməli cavab oldu 30. <laughs> 17-ci suala baxın. Deyir ki, 90 dərəcəlik küzlü bucaq verib. Yaxşı, mən də bir dənə 90 dərəcəlik küzlü bucağı bu şəkildə çəkirəm. Onda deyir ki, daxilə götürmüş nöqtə daxilə bir nöqtəyə götürülüb və bu nöqtə hər iki üzdən eyni məsafədədir. Yəni burdan da burdan da eyni məsafədədir. Burada gördünüz kimi, nə mələ gəldi gənçlər? kvadrat əmələ gəldi. Kvadrat əmələ gəldisə, mən deyirəm ki, bu nöqtədən 200 dərəcə bucağın tiliinə qədər, burdan bura qədər nə olacaq? Diyagonal olacaq kvadratın diyagonalı. Kvadratın diyagonalıdsa, deyir ki, tərəflə bu düz xəttlə deməli deyir bu nöqtəni 200 dərəcə bucağın tili ilə birləşdirən üsxətlə üç arasında qalan. Yəni ki, bax bura ilə bura arasında qalan və ya da bura ilə bu diaqonal arasına qalan bucağı tapın. Biz bilirik ki, kvadratın diaqonalı tərəflərlə 45 dərəcə bucaq meydana gətirir. Deməli, o bucaq 45 dərəcə olacaq. 18-ci suala baxın. <coughs> baxın, belə bir ifadə verib. Mən bərabərliyin hər iki tərəfini 2-yə vursam, baxın, 2-yə vursam 2-yə vursam 2 tanjens alfa bölünsün 1 - tanjens kvadratı alfa bizə tanjens kvadrat alfa düsturunu verir. Alınır tanjens 2 alfa bərabərdir kök 3-ə. Burdan da 2 rəqəm çıxar gedir kök 3-ə. İndi baxın, ən kiçik müsbət kök dediyinə görə tanjens kök sard alır. 60-da alır, düzdürmü? Yazıram 2 alfa bərabərdir 60-a, alfa bərabərdir 30 dərəcə. Deməli, ən kiçik müsbət kök oldu 60, 30 dərəcə düzüşürsən. Baxın. 19-cu suala baxaq. Deməli, <coughs> Bakıdan Ağstafa-ya gedən Nihad 3 kilometr gedib, ta ki 3 kilometr gedib, 300 kilometr bunu getdiyi yoldu. Və maşın burada xarab olub. Deyir ki, Bakıdan çıxdığı məntəqəyə geri qaydarkən Ağsaqaya getdiyi vaxtdan 2 saat ə, çox vaxt sərf etdi. Yəni bura qədər getdiyi yoldan geri qaydanda daha gec qaydıb. 2 saat gec qaydıb. Bu da nəyə görə olub? Maşınla daha sürətlə gedib, evokatorla daha ə, zəif sürətlə qaydıb. Baxın, deyir ki, evokatorun sürəti mini avtomobilin sürətindən 40 kilometr saat az fikir verin. Deyir ki, evokatrın sürəti mini avtomobilin sürətindən 40 km az olarsa. Deməli, 300 km yol, yəni 300 km gedib, sonra 300 km də qayıdıbdır. 300-ü bölürəm x-ə. <laughs> Gəlin belə baxaq birinci. Deməli, V maşın, yəni V avtomobil. D mini avtomobili. Deməli, bərabər götürürəm x-ə, x-ə yox. x + 40-a və evokatorda bərabər götürürəm x-ə. Yəni evokatorun sürəti x-dir, mini avtomobilin sürəti isə x+40-dır. İndi baxın, 300 kilometr yola evokator nə qədər vaxt sərf eləyib? 300 böl x, çünki s bərabərdir vt-yə, düzdürmü? t də bərabərdir nəyə? s bölünsün v-yə. Yaxşı, bu evokatorun sərf elədiyi vaxtdır. Bəs mini avtomobil nə qədər vaxt sərf eləyib? 300 bölünsün x+40. Yəni, ə, yenə yolu böldük sürəti aldıq zaman. Bunların zaman fərqi nə qədərdir? 2 saatdır. Nəyə görə? Çünki deyir ki, 2 saat daha gec çatır Bakıya. Gələndə 2 saat daha tez gedib. Aydın oldu bu məsələnin, yəni tənliyin qurulması. <coughs> Burdan 300 çıxarçıq mötərizə xaricinə və 2 ilə ehtisar aparsaq, necə görək yerinə ədəd qoysaq ala bilərikmi? Yaxşı, yaza bilərik ki 150/x - 150/x + 40 bərabərdir 1-ə hər tərəfi 2-yə böldüm deyə belə yazdım. X yerinə nə qoya bilərik? X yerinə 10 qoysaq, yox, alınmır. X yerinə <coughs> tənliklə həll elib vaxt aparmaq istəmirəm. Ha, deməli, 0 ortaq mərzicə gətirək də, onda başqa yolumuz qalmır. X 0 olsun x+40- Deməli 150 vurulsun x+40 - 150x = 1-ə. Yaxşı, burdan alınır ki, burdan alınır ki, 150x düzənə gəlsin. 6000 - 150x = x kvadrat düzənə gəlsin 40x-ə. Burdan da yaza bilərik ki, <coughs> x kvadratı üzənlə gəlinsin 40x buradan yüzəllər getdilər - 6000 = 0-a. Yaxşı, cəmi -40, hasili 6000. Hansı ədədlərdir? Hansı ədədlərdir bunlar? Aha. cəmi -4 olsun, hasil 60 olsun. Hansı ədədlər olacaq bunlar? Hə, tapdıq. Deməli biri -100-dür, biri də 60-dır. Baxın, deməli biz x-in 60 olduğunu tapdıq. Hə, deməli burdan çıxır ki, bizdən deyir ki, evokatorun sürətini tapın. Evokatorun sürəti 60-dır. Çünki biz evokatorun sürətini x demişdik. Maşının sürəti isə, maşının sürəti isə olacaq 100. Getdik 20-ci suala. 20-ci sualda deyir ki, düzbucaqlı formada olan torpaq sahəsinin daxilində 360 dərəcə fırlanmaqla su çilən 2 eyni quru yerləşdirilmişdir. Baxın, bu düzbucaqlı formalı bir əkin sahəsidir. İçində 2 dənə sulama aparatı quraşdırılmışdır. Bunlar 360 dərəcə fırlanırlar və ən çoxu 3 metr uzaqlığa qədər su ala bilərlər. Demə, ən çox 3 metrə qədər su ola bilirlərsə, baxın. Deməli bunların burada radius nə qədər olacaq? Bunların radius olacaq. Baxın. Bunların radius olacaq 3 metr. Düzdürmü? Demə, bunların radius 3-dür. Burdan bura 3. -dür. Yaxşı. Burdan bura da 3-dür. Bizə deyir ki, bunlar arasında ən qısa məsafə, ən qısa məsafə buradır. Burdan bura nə qədər olacaq? 2 olacaq deyir. Buradan burada 3'dür, buradan burada 3'dür, buradan burada 3'dür. Baxın. Buradan burada 3'dür. Deməli bu uzunluğunun, düzbucağın uzunluğunu tapmaq üçün mən nə edəcəm? 3 3 2 3 3. Deməli a 12, 14. Deməli bu düzbucağın uzunluğu oldu 14. Bəs en nə qədər olacaq? En də yenə 3 3 6 oldu. Baxın, deməli düzbucaqlının sahəsi elədir nə? 14 vurulsun 6. Bu oldu düzbucağımızın sahəsi. Mənə deyir ki, ya, sulanmamış sahəsinin təpaqın. Sulanmamış sahəsinin sahəsini tapmaq üçün düzbucağın sahəsindən çıxmalıyam bu sulanan hissələrin sahəsini. Baxın, sulanan hissələrin sahəsini tapmaq üçün bir dairənin sahəsini tapıb e, yəni onu 2-yə vurmağım kifayətdir, çünki 2-in ölçülü dairədir. Deməli S dairəni tapıram əstarə bərabərdir pi r kvadratına radius 3dür, pi də 3dür. pi də 3 eləyib 3, 3 vurulsun 3-ün kvadratı eləyir 27. -di. 27-ni də 2-yə vuracağam çünki 2 dairədir. 27-ni də 2-yə vuranda eliyəcək 54. Deməli 14 vuraltdan çıxacağam nəyi? 54-ü. Yəni 84-dən də çıxanda 54-dür, bərabər olacaq 30. Deməli sulamyan sahə olacaq 30 kvadrat metr. Tamamdır. <coughs> Geldik 21-ci suala. Deyir ki x bərabərdir